19-dan davam eləyək. Mübtədamızı götürək. Çingiz Abdullayev is. Sonra artikel varsa artikeli götürürük. Z famous Azərbaycani writer. Mübtəda, xəbər və digər üzvlər. 19-da veririk D variantı. 20. Mübtədanı tapaq. This book, sonra xəbər, mübtədamız. Is very interesting. Uşaqlar, to-dur, very-dir, bunlar sifətin önündə gəlir, sifəti biraz daha qüvvətləndirir. 20-də verdik nə? B variantı. 21-də grandmother-də var, children-da var. Əgər 2 dənə mübtəda varsa, siz o zaman xəbərə baxın ki, hansının xəbəridir? Let icazə vermək. Yəqin ki, nənə icazə verər. The grandmother let kimə icazə verdi? Uşaqlara. Nəyə? Play outside. The grandmother let children play outside. Grandmother mübtəda, let icazə verir. Xəbər neynəməyə? Oynamağa, harada? Çöldə. Sonra deməli 21-də oldu A variantı. 22. Mübtəda she invited, o dəvət etdi. Kimi? Dostlarını. Dostlarını tamamlıq haraya? Partiyə. Bu da yer zərfidir. Subject, verb, object, place. 22-də oldu nə? B variantı. 23. Mübtədanı götürürük. Hanna, sonra xəbər. Cooked, Anna bişirdi. Nə? Baxın, çağırır sanki. Vegetable, tərəvəzi. Kim üçün? Qızı üçün. Harada? Mətbəxdə. Hanna cooked. Nə? Vegetable, tərəvəz. Qızı üçün. Harada? Yer zərfi sonda. 23-də doğru cavabımız A. 24-də baxaq. Mübtədanı götürək. Many Londoners, bir çox Londonlular. Neyniyir? Xoşluyur. Like nə götürür? To. Xoşluyur. To spend their weekends. Həftə sonlarını keçirməyi. Harada? In Hyde Park. Hyde Parkda. Many Londoners mübtəda. Like to spend. Keçirməyi xoşlayır. Xəbər. Harada? Bu da yer zərfi. 24-də doğru cavabımız E. 25-də. We usually, biz adətən yeyirik. Yemək nədir? Have, nə yeyirik? 3, nə? Meals. Çaşdım yenə. Bir dəqiqə. We usually have 3 meals a day. Biz gündə adətən 5 dəfə yemək yeyirik. Doğru cavabımız E variantıdır. 26. Anar is my favorite writer. Anar is my favorite writer. Uşaqlar, writer isimdir. Onun qarşısına nə gəlir? Sifət. Favorite sevimli. 26-da doğru cavabımız B. 27. Dedik ki, əgər cümləmiz şəxssiz cümlədirsə və orada vardır demək istəyiriksə, onda zeradan istifadə edirik. Zera, nə? A lot of cars, çoxlu maşın var. Harda? Deməli, in the morning, in the town, in the morning. 2, 4. There are a lot of cars in the town. Bax, uşaqlar, in the morning cümlənin əvvəlində də gələ bilər, sonunda da gələ bilər. Yəni, bu sizi çaşdırmasın. Məsələn, in the morning-i burada verməsək, amma ardıcıllığımız doğrudur. 4-ü birinci başlasaq, yenə eyni ardıcıllıqla gedirik. In the morning, there are a lot of cars in the town. Doğru cavabımız B variantı. Yəni, gördünüz ki, düz gəlmir. Birinci zaman zərfi əvvəldə də olar, sonda da olar. 28. Mübtədamızı götürürük. This story, bu hekayə. Sonra xəbərimiz var. Mübtədanı tapdınızsa, mütləq xəbər gəlməlidir. This story, bu hekayə is, nə? Dedik ki, to harda gəlir? Sifətin qarşısında gəlir və mənanı biraz da qüvvətləndirir.
This story is too long. Daha doğrusu uşaqlar too cümləyə biraz negativlik qatır, negativ məna qatır da. Yəni bax məsələn, bu hekayə kifayət qədər uzundur. Yəni xoşa gələn deyil. Yenə də cümlədə bir negativlik var. 28 oldu bu. Getdik 29-a. Mübtədanı təyin edək ki, those, ümumiyyətlə these, that varsa, these, that, these, those. Bunlar işarə əvəzliyidir. Mübtədanın qarşısında işlənir. Those flowers nə deməkdir? O çiçəklər, sonra to be-nin forması varsa mütləq veririk. Are beautiful sifətdir. Veridir, to-dur, sifətin qarşısına gəlir, onu biraz daha qüvvətləndirir. These flowers are very beautiful. Deməli, nə verdik 29-da? A. Getdik 30-a. İnsan bildirən söz. John did, John etdi. Nəyi? Hər şeyi. By himself, özü etdi. John did, uşaqlar, köməkçi feil də ola bilir. O zaman tərcümə olunmur. Did bir də do feilinin keçmişidir və etmək mənasındadır. Deyir, John hər şeyi özü etdi. 30-da verdikcə. 31. Mübtədanı tapaq. They. Əgər davam edici zamandırsa, was were ayıncı olur. They were driving. Onlar sürürdülər maşınlarını home, evə. Saat 5-də dünən. They were driving home at 5 o'clock yesterday. Deməli, 31-də doğru cavabımız E variantı. Deməli, götürsək Z cümlənin mübtədası, were driving xəbəri, home yer zərfi, at 5 o'clock zaman zərfi, yesterday yenə zaman zərfi. 32. Mübtədamızı götürək. I was reading. I was reading. Was ve varsa birinci davam edici zamanda üzə keçmiş davam edici. Əmz arayıncı indiki davam edici. Was ve keçmiş. I was reading a book at 3 o'clock yesterday. I was reading, oxuyurdum. Nə oxuyurdum? Baxın uşaqlar, book tamamlıqdır. At 3 o'clock yesterday'dəki zaman zərfidir. 32-də doğru cavabımız A. 33. Mübtəda. The children, sonra xəbər. Were playing, oynayırdılar. Nə oynayırdılar? Hide and seek. In the playground. Yesterday zaman. Zamanı burada da verə bilərik. Əvvəldə də verə bilərik. Deməli, the children mübtəda. Were playing. Deməli, the children were playing xəbər. Nə oynayırdılar? Hide and seek. Gizlənqaç tamamlıq. In the playground yer zərfi. Yesterday zaman zərfi. Subject, verb, object. Deməli, place, sonra time. 33-də doğru cavabımız bu. Mübtədanı götürürük. Deməli, the girls, qızlar. Sonra xəbərimiz were playing, oynayırdılar. Nə oynayırdılar? Tennis. In the park. Yesterday sonda. The girls were playing. Nə? Tennis. In the park. Yer zərfi. Yesterday zaman zərfi. Subject, verb, object, place, time. Baxırsınız uşaqlar, əksəriyyətində eyni qaydadır. Nick, insan gəlir. Has, nə? Black cap, harada? In his hand. Nick'in əlində qara papaq var. Uşaqlar, in his hand görsünüz yer zərfidir. Yer zərfi ilə zaman zərfi sonda. The children were listening. Dinləyirdilər. Listen nə götürür? Listen to. Listening to the music. Uşaqlar musiqi dinləyirdilər. Doğru cavabımız D. Mübtəda I. Bitmiş zaman have lost. I have lost. Nəyi? My pen. Qələmimi. Zaman zərfi sonda. I have lost. Nəyi? Tamamlıq. Today. Zaman zərfi. Subject, verb, object, time. 37 oldu B.
38. Mübtəda. Hüseyn Cavid xəbər. Is kim idi? A famous Azərbaycani playwright and poet. Uşaqlar, playwright, dramaturg, yazıcı, poet, şair. Yəni ki, isimdir. İsim artikel gəlir, təyin edicilər gəlir. Famous-dən Azərbaycani isə təyin edicidir. Deməli, 38-də doğru cavabımız B. England is the capital of London. İngiltərə Londonun paytaxtıdır. 39-da A. Səhv dedimmi? Hə, onda sual cümləsidir. Ay, nə qəşəng izah eləmişəm, ay uşaqlar, bağışlayın. Deməli, London İngiltərənin paytaxtıdır demək istədim. Çox qəşəng izah. Hə. Biz belə başlamalıyıq. London is the capital of England. Bax, uşaqlar, siz də diqqətli olun, görürsünüz, mən də diqqətsizlik elədim. Yəni, baxın da, dəqiq. London İngiltərənin paytaxtıdır. London paytaxt şəhəridir. Deməli, 39-da doğru cavabımız A. Getdik 40-a. Charles Dickens is a well-known English writer. Writer isim, artiklı onun təyin edicisi, eləcə də well-known-dan English-də sifəti. Sifət də harda gəlir? İsimdən qabaq. 40-da doğru cavabımız B. 41. Zira varsa mütləq onunla başlamalıyıq. Zira var. Nə? Çoxlu, böyük parklar harda? Londonda. Zira, a lot of, uşaqlar, görürsünüz, in London nədir? Yer zərfidir. Yer zərfi sonda. Yenə, zira nə? Three countries in Great Britain. Zira three countries in Great Britain. 42-də doğru cavabımız E. E. Yəni. Sonra getdik 43-ə. Shakespeare's plays. Uşaqlar, apostrof S nə götürür? İsim. Play fiil kimi oynamaqdır, isim kimi oyundur. Shakespeare'in əsərləri are famous, məşhurdur. Yenə yer zərfi sonda. All over the world, bütün dünyada. 43-də doğru cavabımız B. 44. İnsan. Mark Twain neynədir? Yazdı. Nə yazdı? A lot of, çoxlu, novels and short stories, çoxlu romanlar və qısa hekayələr yazdı. Doğru cavabımız E. Sonra. Azərbaycanın var. Has, nəyi var? An ancient culture. Yox, Azərbaycanın qədim və zəngin tarixi var deməliyik biz orada. Deməli, biz verməliyik. Azərbaycan has an ancient and rich culture sonda. Uşaqlar, deməli, culture nədir? Culture isimdir. İsimin qarşısına nə gələr? Sifət. Qədimlə zəngin də sifətdir. Ona görə isim sonda gəlir, sifət onun önündə gəlir. Ona görə A variantı olar. 46. Baku is famous. Bakı məşhurdur. Nəyinə? To be famous for. Baku is famous for nəyinə? Özünün nefti ilə. For its oil. Baku is famous for its oil. Yer zərfi sonda. In the world sonda. 46-da. Doğru cavabımız B. 47. Şah İsmail the first neynədir? Was born. Doğuldu. In 1487. 1487-ci ildə. Deməli 47-də. Doğru cavabımız E variantı.
Sual cümləsidirsə uşaqlar, birinci sual sözümüz gəlir. Sual sözlərimiz əgər xüsusi sual sözümüz varsa, WH və yaxud da how-dan istifadə edirik. Əgər xüsusi sual sözümüz varsa. Deməli, what-la başlayırıq. What is nədən əvvələ keçir? Your country-dən. What is your country famous for? Dedik, what varsa, sonda söz önü gəlir. What for nə üçün? What is your country mübtəda, is köməkçi feilimiz, is hara keçir? Mübtədadan əvvələ. What is your country famous for? Deməli, 48-də doğru cavabımız C. 49. Mübtədanı tapaq. Henry went. Henry getdi. Went nədir? Go. Go nə götürür? To. Henry went to the stadium. Bizi gözləmədən. Without waiting for us. Deməli, 49-da doğru cavabımız B oldu uşaqlar. 50-yə də baxaq. Başladıq Shakespeare-dən. Shakespeare was a real dramatist of his time. Shakespeare öz dövrünün real dramaturqu olubdu. Doğru cavabımız D.